Bu görüntüləri bizə tamaşaçılarımızdan biri göndərib. Görüntülər Nərimanov rayonu Əhməd Rəcəbli küçəsində çəkilib. Burada diqqət çəkən məqamsa avtobusun üzərində olan Vasprokan adlı yazıdır. Bu, sərnişin nəqliyyat şirkətinin adıdır. Vasprokan Passenger Transportation Company. İddialara görə Vasprokan nəqliyyat şirkəti ermənilərə məxsusdur. Şirkətin direktoru isə Ani Zakavosyan adlı şəxsdir. Şirkət Yerevanda Tigran Messi prospekti bina 4 ünvanında qeydiyyatdadır. Bəs bu avtobuslar Azərbaycana necə daxil olub sərnişin daşıyır? Soruşsanız cavab çox sadədir. Əlbəttə ki, İran nömrəsi ilə.